Yeniden ben yine de sizin rehmeniz yeniden görüşüze gelmişim. Yok. Bizim bu düzgü de çok da temiz olmuyor. Gösterim böyle bir kostüm giymişim ve Hermes. Hem de karı Hermes. Ben gidirim üzgərilmi aparatı deep fry etmeye. İcazə versə xanım oradan vlog veya stories falan çekerim. Bir prosedura cavanlaşmaq olur, maksimum 3 prosedura. Lefem klinik dinləsi belə bir yerə gedirəm. Ona görə bir damcı qaşlarımı tuş elədim və dodağıma, yəni üzümə bir azacıq da olsa makyaj etmədim. Kaspian Plaza'nın yanına Reybu Murtuza Muxtarov küçəsi xartadır. Təqribən bilirəm, amma səhv sala bilərəm bu küçələr. Çünki biri aşağıdakı Zivər bəy Əhməd bəylidir. Bunu dəqiq bilmirəm. İndi soruşuram, Lefem klinik dinlədi xartadır. Gözəlimiz Bakıda. Xoşuma gəlməyən bilirsiniz nədir? Binaların üzərində küçə adları və küçə nömrələri yazılıb. Ay şəhər salma. Küçəni kim qoyur? Ay icra hakimiyyət. Biz də bir rahatçılıqla tapaq. Bitdi. Bayaq ki, proseduranı çəkməyə icazə vermədilər. Baxın, görün nə gözəldir. Nərmin xanımın əllərinə sağlıq. Nərmin xanımın özünü çəkmək olar? Yox, Nərmin xanımı da qoymurlar çəkməyə. Başı buranı qoymurlar çəkməyə. Bura KGB-nin... Bura olmaz. Bura FBR-də, bura KGB-də, bura bilmirəm. İstihbaratçılar çalışır. Olmaz. Amma çox gözəl oldu. Hələ bir prosedurda cavanlaşdım. Alın nahiyyəmə toxunulmur bu hissələrə baxırsınız. Azacaq elə bil tok vurur. Aparatda belə 3 dənə başlıq istifadə elədilər. Bir gün üzümə su vurmayacam, yəni yaydı buradan aşağı çəkə bilərəm. Amma saçıma başıma sabahı gündən hər zamanki proseduralarımı eləyə bilərəm. Nərmin xanım çox sağ olun. Buradakılar hamısı istihbaratçılıqlar, kəşfiyyatçılıqlar, bunlar icazı yoxdur. Müdürləri qoymur, bilmirəm. Qızları uğurlayacaqlar, qəşəng qızlar var. Siz də sevdiyimi unutmursunuz. Gəlin sizə gün işığında da göstərim. Ən qədər fərq oldu. 3 prosedur eləmək olardı bir həftə arası Amma məncə mənə bir prosedur da yetərlidir. Alın nahiyyəsinə toxunmaqla nəsə beyinlə əlaqədar idi. Orada da ki, ultrasəs dalğalar, radio dalğalar idi filan. Rəsməkən dedi ki, o hissəyə eləmək olmasın. Yəni ki, kontur haradasa dəqiqləşdi. Kameranı təmizləmək məcburiyyətini qaldım. Müdiriyyətlər icazə vermədiyi üçün çəkiliş eləmədi, yoxsa xanım icazə verərdi, bilmirəm. Təkcə Azərbaycanda onlardadır filan bəs məkan bilmədim. Nəysə, özləri bilər. Amma sanki, necə deyim, üzüm tərabətləndi. Üzüm donsuzdur, makyaj yox idi, bir pomada idi. Su vurmaq olmaz, yəni ki, əgər duşda qəbul eləsək burdan aşağı ki, üzə heç bir su olmasın prosedurdan sonra. Mən razı qaldım, siz də gedib elətdirə bilərsiniz. Yəni ilk prosedurda nə qədər üzüm açıldı. Əslində, mənim üzümdə çox elə böyük bir problemlər yaşanmamışdı, amma elə də xoş qızlar var idi bilək. Pozitiv xanımlar idi, çox pozitiv. Şəbəkədən olan sırğalarımı, şəbəkə sırğalarımı. Bəyəndi hamam, əllərinə sağlıq, ustaların. Burada bir mağaza var, onu axtarım mən əslində. Türkmən tekstil adlı. Bilmirəm, nə fasonsa qızlar yəqin atıb onu korzinkaya, yəni pozublar, o da gedib oturub korzinada. Amma mən onu bərpa edə bilərdim, amma müdiriyyət icazə verilmişsə və qızlara xoş gəlcəksə deyə ona görə onu pozdum mən də yaddaşdan, telefon yaddaşını sərdim. Valla bilmirəm, bəlkə qızlar özləri də bilmədən. Həf küləşini çəkdiyimiz ara gedib, nə üçünsə qaleriya yox, qaleriyanın zibil bedrəsinə, korzinkasına getmişdi. Başqana heç bərpa edib eləmək olardı qaleriyadan. Paylaşım, amma icazə vermirlərsə mənası nəymiş bizdə etməyik.
Gidirəm bazar dükkanə. Üzümdən xoşum gəldi, amma yenə də 2 prosedur lazımdır. Amma maliyyəm izin verəndə eləyərəm. Deyilənə görə bir il qalacaq, bir ilmi qalacaq, bilməm, heç olmasa bir neçə ay qalsa buralarını gelinən həll eləsəm, ondan sonra buraları həll edərəm. Ən azından hələ ki razıyam. Aparat da yenə də deyirəm, dərin qırışlar üçün iynə və cərrahi müdaxilələr lazımdır, ondan başqası olmur. Amma tonusda saxlamaq üçün qulluqlar, prosedurlar mütləqdir. Atılara nəsə olmuşdur, yığır ora. Сетка даю. А ты не знаешь, я его там хотя бы сетка верила. Sonra nazdan gəncəyinə xanım yığdım. Sonra bursa yazıq gəl kasada o gözləyir ki, mənim üçün şey yığacaq. Nəsə olmuşdu bu gün. Yəqin istidəndir. Hələ ki xoşum gəlir, bilmirəm. Demirəm hamısı gedib qalıb. Çünki dərin qırışlara hər bir halda ya iynə ilə, ya da ki cərrahiyyə əməliyyatı ilə plastik müdaxilə olmalıdır. Bu, yenə də deyirəm, tonusda saxlamaq üçündür. Amma bir il davam edəcək ya yox, orasını bilirəm. Ona nəzər yetirmirik. Özümə ən sonunda banlı xalat aldım Türkmən tekstildən. Hələ belə var idi, elə bil ki, qətvəyə bürünürsəm buradan belə amma knopka ilə. Bir ənçinəsini aldım. Hayf kapşonu yoxdur, aşqabadındır. Aşqabadın dokma toplumi